Azərbaycan şəxsiyyətinə salam. Ölkədə koronavirusa qarşı vaksinasiya başladı. Və bütün dünyada olduğu kimi Azərbaycanda da bu vaksinasiya ilə biz COVID-19-a tutarlı zərbə endirmək niyyətindəyik. Təbii, ümid edirəm ki, bəli, məhz bu vaksinasiya bizə bu virusla mübarizə aparmağa çox kömək edəcək. Elə bununla da bağlı təbii suallar həddən artıq çoxdur. Artıq məhz vaksinasiya məsələsi sosial şəbəkələrin də trendinə çevrilib. Təbii, sosial şəbəkələrdə bu məsələ ilə bağlı anlaşılmaz məqamlar da var və bütün bu sualların konkret cavabını tapmaq üçün infeksion xəstəliklər üzrə həkim mütəxəssis təbibin nümayəndəsi Nəzrin xanım Mustafayeva real intervyudadır və Nəzrin xanım bizim hər birimizi maraqlandıran suallara cavab verə bilər. Nəzrin xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Necəsiz? Çox sağ ol. Həkimdən düz onu soruşmaq biraz, amma hər halda. Mən niyə görə məhz bu sualı sizə verdim? İş arasında da ki, məhz pandemiya, bəlli məsələ ki, pandemiya müqabilində elə bugündən etibarən start verilib peyvənd işlərinə və məlumat da getdi məhz Səhiyyə Naziri, eləcə də təbibin rəhbəri vaksinasiyadan keçdilər və bu eyni zamanda bu vaksinasiyanın bizi üçün nə qədər vacib olduğunu göstərən bir addım idi. Amma keçirik ikinci bir məqama. Hal-hazırda ölkədə pandemiya ilə bağlı vəziyyət nə yerdədir? Çox maraqlı bir mövzuya toxundunuz. Vaksinasiya prosesi başlayır. Ölkədə, nəinki ölkədə, bütün dünyada, amma hələ də pandemiya davam etməkdədir. Məhz onun bir həlqəsi olaraq da vaksinasiya prosesi çox gündəm, çox vacib olan bir məqamdır ki, biz artıq bir ildir ki, hətta xəstəliyi tanıdığımız ilk gündən vaksinasiya prosesini gözləyirdik ki, nə zaman keyfiyyətli, əhəmiyyətli, təsirli bir vaksin peyda olacaq və insanlar nəhayət ki, vaksinasiya ilə bəlkə müəyyən bir nəticələr əldə olunar. Ölkədə pandemiya ilə bağlı vəziyyət bildiyimiz kimi sərt karantin rejimi artıq bir ay müddətində, bir aydan biraz çox bir müddətdə tətbiq olunduğuna görə kifayət qədər rəqəmlərimizə, yəni gündəlik yoluxma sayında biz azalma müşahidə edirdik. Hal-hazırda vaksinlərin gəlməsi ilə bağlı olaraq müəyyən qədər karantin rejimi yumşaldılmışdır. Eyni zamanda ümid edirik ki, bugündən başlanan vaksinasiya prosesini biz yaxın günlər ərzində geniş əhali kütləsi arasında tətbiq edə biləcəyik və bu da bizə müəyyən qədər biraz da rahatlıq verir ki, artıq sərt karantin rejimi bir daha gündəm olmaz düşünürük. Deməli, belə çıxır ki, bəs peyvəndləmə prosesindən biz müsbət nəticələri gözləyə bilərik. Yoxsa bunlar da məhz koronavirus özü kimi haradasa sual altında olan məqamları qalır hələ? Yox, təbii ki, bilirsiniz, bəzən belə yanlış məqamlar formalaşır insanlar arasında da bu belədir ki, yəni mən vaksin olundumsa artıq 100% qoruyucu hesab olunuram, daha bu izolyasiya qaydalarına, maska, gigiyena bu qaydalara riayət etməyə ehtiyac yoxdur. Xeyr, bu tamamilə yanlış bir fikirdir. Çünki hələ də əhalinin arasında xəstəlik keçirtməyənlər var, həssas qruplar var, biz daşıyıcı ola bilərik və eyni zamanda peyvənd özü belə icra olunduğu gündən bir ay müddətindən sonra başlayır artıq qoruyuculuğunu göstərməyə. İlkin doza olunur, ondan 21 gün sonra ikinci doza olur, ikinci dozadan təxminən 10 gün sonra artıq bu şəxs müəyyən qədər qoruyucu hesab oluna bilər. Bu nəyə görə belədir? Çünki orqanizmə yeridilən vaksin immun sistemə təsir göstərir və bizdə müəyyən immun zülalların formalaşmasına kömək eləyir. Bu formalaşma prosesi də insan orqanizmində müəyyən qədər vaxt alır. Yəni, vaksin vurdurdum və dərhal effekt göstərdi. Belə bir şey təəssüf ki, yoxdur. Yox, əslində qədər təəssüf ki, deyəndə istənilən dərmanın effekti elə olur da. Təbii ki, bəli. Ağrı kəsiciləri çıxmaq şərti ilə istənilən dərmanı atırsan, bir müddət kurs, müalicə kursu gedir və bunu əslə qalsa mən normal qəbul edirəm. Amma bu həm də o deməkdir ki, əgər mənə dərhal peyvənd vuruldusa, maska salamat qal, spirt sağ ol, yaxın məsafədən insanlara deyəmək olar. Bunlar hamısı öz yerində belə çıxışı qalmalı. Yenə də maskada qalmalıyıq? Mütləq şəkildə, bəli. Belə deyim də, bunu mütəxəssislər İsveçrə pendiri modeli adlandırır, Swiss cheese modeli adlandırırlar. Pandemiyalı, xüsusilə də respirator pandemiyalı mübarizədə bir neçə mərhələ var. Bunların biz hamısını ölkə olaraq, bütün dünya olaraq keçmişik. Bunlar heç biri ideal bir mexanizm hesab olunmurlar. Çünki hər bir tədbirin, hər bir təyin olmuş tədbirin özünün üstün və çatışmayan cəhətləri vardır ki, bir növbəti tədbir isə
özündən əvvəlki tədbirin o boşluqlarını doldurur bir növ sanki. Eləcə də vaksinasiya prosesi, yəni bütün bu tədbirlər icra olunduqdan sonra, misal üçün, bəzi şəxsləri biz maska və gigiyena vasitələri ilə qorumuş olduq. O formada qoruna bilməyənlər kütləvi məkanlardan uzaq durmaqla qorundular. Bəziləri vaxtında xəstəliyi aşkar edib özlərini izolyasiya etməklə ətrafındakıları qorudular. Yəni heç biri ideal mexanizm deyil bunların. Son mərhələmiz isə düşünürük ki, ən effektiv mərhələ isə sırf vaksinasiya mərhələsidir ki, o özündən əvvəlki boşluqları da doldurmaqla ideal da olmasa ideala yaxın bir nəticə əldə edə bilərik. Yəni 90 üstü faizə nail olmaq niyyətimiz var həm bu qoruma sistemi ilə, bəli, həm peyvəndlənmə ilə bağlı. O şərtlə ki, həm ölkə əhalisinin, həm də ümumiyyətlə dünyada heç olmasa əhalinin 60%-dən yuxarı olan bir hissəsi kütləvi şəkildə qısa müddət ərzində vaksinasiya olunarsa, bu zaman yalnız biz təsirli bir nəticədən danışa bilərik. Demək olar ki, təqribən eyni vaxt ərzində bir neçə ölkə peyvəndin istehsalına başladı və Azərbaycan Çin istehsalı olan peyvəndlərə üstünü verdi. Söhbət Sinovac-dan gedir. Düzdür, həmişə Çinin adı gəldi, niyə görəsə istənilən məhsuluna belə bir az qıyqacı baxırıq, amma burada artıq elə baxımın tərzinin fərqi yoxdur. Həmin peyvəndlərə baxanda, məhz peyvəndlər arasında təhlükəsizliyin nöqteyi nəzərdən və məhz bizim ölkəyə gətirilən o Çin istehsalı olan peyvəndin özünün effektinə nə qədər güvənməyimiz düzgün olardı? Peyvənd seçimində istehsal edən ölkədən çox hansı texnologiyalar istifadə istehsal olunmasına baxmaq daha düzgündür. Onsuz da hal-hazırda 5-6 növ peyvənd var ki, onlar kütləvi istifadə üçün icazə verilibdir. Yəni ilkin faza çalışmalarından uğurlu keçdiklərinə görə onların kütləvi insanlar üzərində istifadəsinə icazə verilibdir rəsmi qurumlar tərəfindən. Həmçinin onlardan biri də Çin istehsalı olan Sinovac peyvəndidir. Burada bizim seçimimizə təsir edən əsas göstəricilərdən biri istehsal texnologiyasıdır. Bildiyimiz kimi Sinovac peyvəndi ənənəvi üsulla hazırlanır, hansı ki bu artıq 100 illiklər boyunca bu üsuldan müxtəlif peyvəndlər istehsal olunubdur. Yəni bizim bildiyimiz hepatit peyvəndidir, digər peyvəndlərdir. Bunlar hamısı ənənəvi üsulla, ənənəvi texnologiyayla, yəni inaktiv olunmuş virusun orqanizmə yeridilməsi və onun nəticəsində immunitet formalaşdırmaq yolu ilə hazırlandığına görə bu metod artıq bir növ deyim sınanmış metoddur. Ona görə müəyyən qədər güvən əldə edə bilirik bu vaksindən. Eyni zamanda başqa bir məsələ, peyvəndlərin daşınması, logistika məsələsi var ki, digər qrup peyvəndlərdə bu biraz problem yarada bilər. Xüsusilə də inkişaf etməkdə olan ölkələrdə bildiyimiz kimi digər ölkələrin, misal üçün Moderna və Pfizer-ın istehsal etdiyi peyvəndlər mənfi 20 və mənfi 70 dərəcə arasında saxlanılmalıdır. Yəni bu biraz bizim ölkə üçün ən ideal şəraitdə belə burada xəta etmək ehtimalımız hər zaman var. Çünki o soyuq zəncir qırılmamalıdır peyvənd icra olana qədər. Burada problemlər yarana bilər və bir neçə digər məqamlar var ki, bunları nəzərə alaraq bu Sinovac peyvəndinə üstünlük verilmişdir. Lakin onu da bildirim ki, yaxın günlərdə, yəni yaxın gələcəkdə iki tərəfli danışıqlar davam etdirilir və yaxın gələcəkdə ölkəmizə digər vaksinlərin də gəlməsi, digər çeşidlərdən olan vaksinlərin də gəlməsi nəzərdə tutulubdur. İl sonuna qədər ümid edirəm ki, başqa vaksinlərdən də faydalanmaq imkanımız, yəni seçim imkanımız ən azından olacaqdır. Mərhələ məqamına toxunmaq istəyərdim. Məndə olan məlumata görə məsələn vaksinlərin ölkəyə mərhələli şəkildə gətirilməsi məsələsi var və ikincisi vaksinasiyanın mərhələli şəkildə həyata keçirilməsi. Bunları başa düşmək istəyərdim ki, mərhələli şəkildə gətirilmə və mərhələli şəkildə peyvəndlənmə anlayışı nədir? Təbii ki, bugünkü dövrdə peyvəndlərə çox böyük tələbat var ölkələr tərəfindən və istehsalçı şirkətlər məhdud saydadır və onların da istehsal limiti var müəyyən qədər. Bu səbəbdən biz hər nə qədər də kütləvi yəni alış üçün müqavilə imzalasaq da onları biz hissə isə qəbul edirik ölkəyə və ilkin gətirilən partiya müəyyən prioritet qruplar var. Yəni əhalinin hər kəs istəyər ki, təbii ki, peyvəndlənsin. Bütün ölkə əhalisini hətta əhatə etsin. Lakin biz öncəlik verməliyik ki, risk qrupunda olan şəxslərə. Yəni, məqsədimiz nədir burada? Xəstəlik halını və ağırlaşma ölüm hallarının qarşısını almaqdır. Bu
hal kimlərdə daha çox baş verə bilərsə, kimlər bu cəhətdən risk qrupu altındadırsa, onlara öncəlik vermişik, prioritet qruplar hazırlanıbdır və onlara ilkin olaraq peyvəndlər icra olunacaqdır. Bunlar da kimlərdir? Təbii ki, ilk növbədə səhiyyə işçilərdir. Çünki birbaşa bu xəstələrlə təmasda olan, kontakta olan şəxslər onlar olduğu üçün. Daha sonra 65 yaş üstü şəxslərdir. Çünki statistikada biz görürük ki, daha çox ağırlaşma və ölüm halları onlarda müşahidə olunur. Daha sonra xronik xəstəlikləri olan şəxslərdir. Şəkərli diabet, ürək-damar sistemi xəstəlikləri, respirator sistem xəstəlikləri olan şəxslərdir. İmmun sistemi zəif olan şəxslərdir. Bunlara da üstünlük verilir və mərhələli dediyimiz proses məhz bu şəkildə icra olunacaq. Daha sonra isə artıq bu qrupları biz əhatə etdikdən sonra könüllü müraciətlər əhalinin yerdə qalan hissəsinə də peyvəndlər icra olunacaq. Mən belə başa düşürüm ki, mərhələli şəkildə peyvəndlənmənin həyata keçirilməsi kor təbii də ola bilməz. Konkret olaraq həmin o qruplara aid olan şəxslər hansısa bir klinikaya gəlib məni peyvənd vurun anlayışı mümkün deyil. Onlar harasa konkret olaraq bir yerə müraciət eləməlidirlər, yoxsa necə? Bəli, bunlar əhali yaşadıkları ərazi üzrə sahə poliklinikaları var, məntəqələr var. Bunlar da ictimaiyyətə açıqlanacaq yaxın günlərdə. Hər kəs öz yaşadığı ərazi üzrə ya poliklinikaya ya da qeyd olunan məntəqəyə müraciət edə bilər və bu şəkildə də onlar vaksinasiya prosesinə cəlb olunacaqlar. Və sosial şəbəkələrdə çox tez-tez rastlaşdığım bir məqam. Məcburiyyət. Məhz peyvəndlənmə məcburidir, yoxsa könüllü prinsipi ilə həyat keçirilir? Dünyanın heç bir yerində peyvənd üçün məcburiyyət yoxdur. Təbii ki, nə bu peyvənd, nə də bundan öncəki peyvəndlər üçün elə bir məcburiyyət yoxdur. Bizim ölkədə də bu proses tam könüllü əsaslarla təklif olunacaq peyvəndləmə prosesi, lakin könüllü prinsipləri burada əsas götürüləcək. Lakin onu bildirmək istəyirəm ki, məcburiyyət olmasa da maksimum biz çalışırıq, yəni bu işdə özüm də daxil olmaqla bütün tibb işçilərinin bu sahədə məlumatı olan, düzgün, doğru mənbələr istinad edən şəxslərin üzərinə böyük bir məsuliyyət düşür ki, insanları maksimum şəkildə bu prosesə cəlb etmək, yəni vəziyyətin düzgün şəkildə izah etməklə onların könüllülüyünü təmin etmək lazımdır. Hər nə qədər də məcburi olmasa da, yəni cəlb etmək doğru yoldur burada. Belə deyək də, o könüllü şəkildə məcbur eləmək hər halda lazım olacaq deyəsən. Mən niyə onu deyirəm? İş orasındadır ki, yenə də həmin o sosial şəbəkələrə baxanda mən qorxuram, filan şeyə görə mən bu vaksindən istifadə eləmək niyyətim yoxdur. Bir sözlə, orada qorxu sözü çox tez-tez təkrarlanır. Amma peyvəndin nəyindən qorxmaq olar, nəyindən qorxmaq lazım deyil. Burada qorxulu nə var? Bəli, bu çox düzgün vurğuluyursunuz. Bu daha öncəki peyvəndlərdə də bu belə idi. Yəni dünyada hətta bir qrup şəxslər var ki, peyvəndlənmə prosesinin qəti şəkildə əleyhinədirlər. Bu daha çox mən onunla əlaqələndirirəm ki, təbii ki, bütün istənilən bir dərman vasitəsinə qarşı da insanda allergik reaksiya baş verə bilər, anafilaktik şok baş verə bilər, yan təsir dediyimiz, yəni bu hallar baş verə bilər. Və heç vaxt insanların fikrində yaxşı tərəf yadında qalmır. Kimsə peyvənd olundu və bunun faydasını gördü. Kimsə peyvənd olundu, xəstələnmədi. Amma xəstələndisə, bu yadda qalır. Yan bir təsir baş verdisə, allergik reaksiya baş verdisə, şok baş verdisə, bu təbii ki, yadda qalır və bu daha çox əhali arasında sürətlə yayılır, nəinki yaxşı bir hallar. Eləcə də xəstəlikdən də, yəni COVID xəstəliyinə qarşı da bu biz artıq bir ildir ki, bu prosesləri görürük. Ölən insanlar yadda qalır, amma sağalanlar, sağalma sayı, sağalma faizi, ölüm faizi, bunlar müzakirə olunmur. Böyük ehtimal ki, insanlar arasında təşvişə səbəb olan da məhz bu hallardır. Deməli, hər bir halda qorxmağa dəyməz. Bəli. Yaxşı, bəs bəlli məsələdə Azərbaycanda bu xəstəliyə artıq keçirilmiş insanların sayı az deyil və bir tərəfdən baxanda onlarda artıq anticisimlər var bu xəstəliyə qarşı. Belə olan halda həmin o şəxslərin özünə də peyvənd mütləqdir mi? Xəstəlik keçirdi? Bəli, bizə də çox gəlir, həddindən artıq çox gəlir. Hətta mən xəstəlik keçirmişəm, qanda məndə filan qədər immunoglobulin G formalaşıbdır. Bundan asılı olaraq mən vurdurmaq məsələləri meydana çıxır. Onu qeyd edim ki, peyvənd üçün əks göstəriş yoxdur. Yəni, biz xəstəlik keçirtmişiksə belə, peyvənd vurdura bilərik. Yetər ki, xəstəliyin aktiv dövründə olmayaq. Yəni, hal-hazırda qızdırmalı şəkildə, hal-hazırda xəstəliyin yeni yoluxmuş xəstəlik ərəfəsində olmayaq. Xəstəlikdən sağaldıqdan sonra hətta yeni sağalmış şəxslərə bir ay müddətində belə hətta peyvənd vurula bilər. Elmi olaraq bunun üçün bir əks bir göstəriş yoxdur.
və yaxud da mən bir neçə ay öncə keçirtmişəm, qanımda kifayət qədər immunoqlobulin C səviyyəsi var, bu məni qoruyur və mən peyvənd olunmamalıyam. Bu da yanlış bir fikirdir. O şəxslərin də peyvənd olunmasında fayda var. Lakin belə deyim, bu ölkəmizdə tətbiq olunmuş qayda da belədir ki, son 6 ay ərzində keçirmiş şəxslərdə bu elmi çalışmalar göstərir ki, onlarda immunitet davam eləyir, yəni onlar qoruyucu hesab olunurlar və peyvəndə tələbat daha çox olduğu üçün, peyvənd sayısı az olduğu üçün o şəxsləri müəyyən müddət peyvəndlənmə prosesindən uzaqda saxlamaq tövsiyə olunur. Yəni, son 6 ay ərzində əgər sistemdə pozitiv nəticəsi olan bir şəxs varsa, o peyvənd üçün müraciət etdiyində o sistemdə görsənəcək və o şəxslər peyvəndə cəlb olunmayacaqlar. Yəni, digər qruplara, əhalinin xəstəlik keçirtməmiş hissəsinə və yaxud da keçirtmiş olsa belə risk qrupuna daxil olan şəxslərə ilkin olaraq daha çox üstünlük veriləcəkdir. Peyvənd məsələsinə qədər mənim indi yadıma düşdü. Məhz xəstələnmiş və sağalmış şəxslərin qanından alınan həmin o səhvləmirəmsə plazma idi. Onu yığılıb digərlərinə köçürülmə məsələsi də var idi və bu da uğurlu həyat keçirilirdi. Bu əməliyyat da öz gücündə qalmış olur peyvənddən sonra, yoxsa ki, artıq o ehtiyatı keçə bilər? Bunlar tamam fərqli proseslərdir. O immun plazma dediyimiz müalicə metodudur və o xəstəlik keçirdən şəxslərə aiddir. Xəstəlik keçirdir və xəstəlikdə müalicə aldığı müddətdə həmin immun plazmadan o xəstələrə tətbiq edirik. Amma peyvəndlənmə isə xəstəliyin qarşısını almaq üçün istifadə olunan bir metoddur. Bəli, fərqli. Mən düzgün başa düşməmişəm onda. Yaxşı, bəs kimlərə peyvənd olmaz? Mən niyə bu sualı verirəm? Konkret olaraq peyvənd vurdurmaq istəməyən həmin o sualın cavabından əsas kimi götürüb desin, deməsin ki, yox, mən istəmirəm, mənə lazım deyil, mənə filan məqamlara görə mən peyvənd olmaz. Kimlərə konkret olaraq olmaz? Kimlərə peyvənd olunmaz? 18 yaşına qədər uşaqlara peyvənd olmaz. Çünki onlar üzərində bu sınavlar həyata keçirilməyib və nəticələri yoxdur əlimizdə. Xəstəliyin yenə qeyd edirəm, aktiv fazasında olanlar, yəni hal-hazırda COVID xəstəsidir bu adam, ona təbii ki, peyvənd olmaz. Sağaldıqdan sonra ancaq vurdura bilər. Daha sonra hamilə qadınlara tövsiyə olunmur. İlk trimestrdə xüsusilə tövsiyə olunmur. Daha sonra isə əgər risk qrupundadırlarsa, yəni onlarda bir risk qiymətləndirilməsi aparılmalıdır. Yanaşı bir xəstəliyi varsa, keçirdəcəyi halda xəstəliyi ağır keçirtmə ehtimalı varsa, işi ilə əlaqədar olaraq insanlarla çox sıx təmasdadırsa, bu halda vurula bilər hamilələrə. Ciddi immunsupresiv vəziyyətdə olan xəstələrə, yəni misal üçün orqan transplantasiyası keçirmiş xəstədir, onlarda da qəti əks göstəriş yoxdur. Yəni həkimi ilə məsləhətləşərək, immun statusu dəyərləndirilərək onlara da müəyyən qədər peyvənd oluna bilər, əgər risk qrupuna daxildirsə. Yalnız bu sadaladığım hallarda daha diqqətli olmalıyıq peyvənd üçün. Deməli, yalnız iki qrup orada, minus 18 yaş həddi və xəstəlik prosesi zamanı. Və hamiləliyin ilk trimestrində olanlar. O da tövsiyə olunmur hələ. Tövsiyə olunmur, növbəti trimestrlərdə isə artıq nəzarətində. Eyni zamanda bir də bununla bağlı da suallar gəlir, onu da qeyd etmək istəyirəm. Çünki bildiyimiz kimi qış mövsümünü yaşayırıq və bir neçə ay öncə biz qrip peyvəndinin də icrasına başlamışdıq ölkədə. Hal-hazırda bu proses də davam etdirilir. O peyvəndi vuranlar da bizdən çox suallar soruşurlar ki, bu peyvənd olunmuşam, COVID vaksini ola bilərəmmi? Belə deyim, inaktiv peyvəndlərdə peyvənddən 2 həftə sonra növbəti peyvənd oluna bilər. Yəni, qrip peyvəndi olan şəxslər 2 həftə, eyni zamanda qrip peyvənd deyil, meningokok, pneumokok, HIP dediyimiz vaksində, hepatit A, B, bu kimi vaksinləri yeni olmuş şəxslər 2 həftədən sonra koronavirusa qarşı peyvənd oluna bilərlər. Canlı peyvənd olunan şəxslərdə isə su çiçəyi kimi, BCG, yəni vərəm əleyhinə peyvənd kimi bunları olunan şəxslərdə isə 1 aydan sonra koronavirusa qarşı peyvənd oluna bilərlər. Yəni, onlarda da belə bir müddət var. Və ən bəlkə də çətin suallardan biri, ağırlaşma mümkündürmü? Ölüm faktı mümkündürmü? Bunu az öncə də qeyd etmişdik bu haqda. Təbii ki, bütün həm peyvəndlərdə, həm adicə bir qəbul etdiyimiz antibiotik deyim, baş ağrı dərmanı deyim, yəni bu əhali arasında biz bunu çox görürük ki, mənim reaksiyam var, antibiotiklərə qarşı reaksiyam var, insanlar özləri belə bilirlər bunu. Bu hallar mümkündür. Hansı hallarda? Yəni, belə deyim, yüngül yanaşı təsirləri var.
peyvənddən dərhal sonra baş verə biləcək yerli həmin nahiyədə, yəni peyvənd olan nahiyədə qızarıqlıq ola bilər, şişkinlik, müəyyən bir istilik, ümumi bədən temperaturunun qalxması, halsızlıq. Çünki bu müəyyən bir xəstəlik əlaməti formalaşdırmalıdır ki, orqanizmda ona qarşı bizim immun sistemimiz aktivləşsin, ona qarşı immunitet formalaşdırsın. Bu hallar bir neçə gün ərzində baş verə bilər, yəni əhəmiyyətsiz bir hallardır. Lakin ciddi yan təsirlər isə dediyimiz bu anafilaktik şokdur, yəni allergik reaksiyadır ki, o da yenə deyirəm ilk yarım saat 40 dəqiqə ərzində baş verir ki, onsuz da bu şəxslər peyvənd olunandan sonra 20-30 dəqiqə müddətində peyvənd olunduqları məntəqədə, həmin hissədə, yəni gözləmə zalında nəzarətdə olacaqlar. Və bu da, yenə deyim, çox nadir hallarda ölümlə nəticələnən bir şeydir. Yəni, 1 milyon insanın birində baş verə biləcək bir hadisədir ki, yenə deyim, əgər baş versə belə, o daha çox əksəda doğuracaq, nəinki peyvəndin yaxşı müsbət tərəfləri. Anladım Nəzir xanım, çox sağ olun, hər halda ən vacib məqamlara toxunduz və hər bir halda bu müharibədən də qalib çıxmaq üçün bizim bu peyvəndə çox ümidimiz var. Minnətdaram sizə. Təşəkkür edirəm, sağ olun. Əbəs yerə məhz həqiqətən də COVID-19-la mübarizəni müharibə adlandırmıram. Bəlli məsələdir ki, əgər biz həqiqətən də bu istiqamətdə də qalib olmaq istəyiriksə, heç bir hansısa bir yan xəbərlərə, sosial şəbəkələrin yaratdığı anlaşılmaz olub. Əsasız xəbərlərə uymadan konkret olaraq peyvəndə mütləq getmək lazımdır. Xəstələnmək istəmirsə, ümumiyyətlə, hər yerdə olduğu kimi Azərbaycanın da sağlam olmasını istəyirsə, peyvənd lazımdır. Yaxın vaxt ərzində özünüz bunu şahidi ola bilərsiniz. Salamat qalın, əsas olun.